sürətli gedir hər şey. Sanki bir gündə iki işi eləyə bilmirsən. Zaman elə sürətli gedir ki, heç nəyin qarşısında dura bilmirsən. Bəlkə də bu dönəm biz insanlar üçün imtihanımız zamanın sürətli getməsidir. Onun üçün günlərimizi və saatlarımızı düzgün dəyərləndirməliyik. Çünki ikincisi yoxdur. Bir daha gəlməyəcək bu dünyaya biz. Əlbəttə, indi mən o rəcət və sair kimi etiqadi məsələləri demirəm. Onlar istisna məsələlərdir. Ona layiq olmaq üçün, nə bilim, insan hansı səviyyədə olmalıdır, onları ayrıca da bir mövzusu. Amma ikinci dəfə bu dünyaya gəlib öz səhvlərini düzəldən insan hələ olmayıb. İkinci dəfə gəlib birincidə buraxdığı boşluqları dolduran insan hələ eşidilməyib. İnsan bir dəfə gəlir. İcazənizlə bu müqəddimədən sonra İmam Cəfər Sadiq əleyhissalamdan iki ləziz söz var. Sözün də ləzzəti olur da, təkcə yeməyin ləzzəti olmur ki. Söz var, səni elə doydurur, heç yemək istəmirsən. O sən qidalandırır. Sözün gözəlliyi bundadır, gücü var sözün. İmam Cəfər Sadiq əleyhissalamdan iki hədis oxuyuram. Zamanınızın qədrini bilin möminlər. Zamanınızı boş və bihudə yerlərdə heç vaxt xərcləməyin. Mən demirəm ancaq məsciddə olun, ziyarətdə olun, xeyr. Zamanınızı dəyərli xərcləyin, harada olursunuz olun. Elə eləyin ki, zaman sizin üzərinizə günah yazmasın, yazmağa səbəb olmasın. Elə eləyin ki, keçən hər bir zaman sizi Allah qarşısında üzü qara eləməsin. Zaman sizdən bir şey almaq istəyəndə, siz zamandan da bir şey alın ibadətlə, tövbə ilə, yaxşı insan olmaqla, yaxşı düşünməklə.